İndi o biz müşahidə edirik, tarixə baxsaq, dəfələrlə pik nöqtəyə gəlib çatıb, hansısa bir geniş, böyük bir toquşma, müharibə olub, sonra aşağı düşüb, yəni nəzarətə alınıb. Sadəcə olaraq dünya bu dərəcədə qarışıqlı olmayıb. Yəni 56-cı ildə, 67-ci ildə, 73-cü ildə iki qütblü dünya var idi. Yəni hansı bir məqamda SSR, ABŞ, hansı bir ünsiyyət yaradaraq vəziyyəti cilovlayıblar, nəzarətə alıblar. İndi Çin mi bunu sinəsin qabağa verəcək? Görsənmir. Rusiya daha çox, mənə elə gəlir ki, o gərginliyin artmağında maraqlıdır ki, onlar ki, diqqət, elə bil ki, Ukraynadan yaxın şərqə keçir. Yəni, belə olan halda mən hələlik görmürəm ki, hansı mərhələdə biz deyə bilərik ki, bəli, pik nöqtəyə gəlib çatıb və ondan sonra hansı sabitlik və nəzarət təmin olunacaq. Hər bir halda hələlik vəziyyət mənə gəlir ki, yoxdur. Bəli, o demək olar ki, artan istiqamətdə gedir.